Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 28-i açırsınız. Bu səhifədə 27-ci səhifədən qaldığımız yerdən davam edəcəyik. Dərsdən öncə bildirmək istəyirəm ki, əgər bizim 5-ci, 6-cı, 7-ci və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, aylıq 20 manat ödəniş etməklə qoşula bilərsiniz. Dərslərimiz video dərs şəklində olur. Yəni ev tapşırıqlarını həll eləmək istəyən, yəni ev tapşırıqlarının həllində çətinlik çəkən şagirdlər, özlərini təkmilləşdirmək istəyən şagirdlər, evdə uşaqlarına özləri dərslərində kömək etmək istəyən valideynlər dərslərimizə rahatlıqla qoşula bilər. Biz də hər cür dəstəyi göstəririk. Aktiv WhatsApp qruplarımız var. Dərslərimizə qoşulan şagirdləri qruplara əlavə edirik və orada hər türlü dəstəyi göstəririk. Əlavə olaraq qeyd etmək istəyirəm ki, bura nə daxildir? Qoşulduğunuz sinif üzrə, bax dərsliyin, hansı sinifə qoşulmuşsunuzsa, həmin sinifin bütün dərsliyində olan bütün səhifələrinin və hər səhifəsindəki bütün tapşırıqların izahları sizin üçün açılır. Daha sonra Namazovun çalışmalar kitabının hər bir səhifəsinin izahı açılır sizin üçün. DİM kitabının hər iki hissəsində olan bütün tapşırıqların izahları burada sizin üçün açılır və əlavə olaraq çoxlu sayda burada sınaqlar işləyə bilirsiniz. Həmçinin həmin sınaqların izahlarına da baxa bilərsiniz. Qoşulmaq istəyirsinizsə, videonun sağ yuxarı küncündə əlaqə nömrəmiz göstərilib. 077-325-70-77 nömrəsi ilə əlaqə saxlayaraq istədiyiniz sinif üzrə qeydiyyatdan keçə bilərsiniz. Keçək dərsimizə. Deməli, birinci başlayacaq hansı tapşırıqdan? Təbii ki, birinci başlayacaq üçüncü tapşırıqdan. Üçüncü tapşırıqda görək nə deyir? İfadələrin qiymətini hesablayın. A variantına baxaq. Gəlin belə eləyək. Üç dənə variantı mən götürüm. Hesablayaq. Baxın, birinci mən 3-ün kubu ilə 2-nin kvadratını hesablayacağım. Düzdür. 3-ün kubu nə eləyir? 27. 2-nin kvadratı nə eləyir? 4. Bunları artıq əzbərləyin. Birinci, baxın, 27 çıx 4, vur 5. Birinci mötərizənin içini eləyəcəm. 27-dən 3 çıxan, 4 çıxanda 23 eləyir. Və biz nə eləyəcəyik? 23-ü vuracaq 5-ə. 23-ü də 5-ə vuranda biz rahat qaydalarla keçmişdik. Necə eləyirdi? 23-ü elə bil ki, 20 ilə 3-ün cəmi kimi göstərirdi. Sonra 5-i bir dəfə 20-yə vururduq 100, 5-i 3-ə vururduq 15, 100 ilə 15-i toplayırdıq 115. Alt-alta vursanız da eyni cavabı alacaqsınız. Digərinə keçək. Deməli, birinci mötərizənin içini hesablayacağım. 8-i vuracağım 12-yə. Bax, 8-i bir dəfə 10, 12-ni elə bil 10-la 12-nin cəmi kimi yazırıq. Şifahi hesablayırıq. Əslində bunu sadəcə olaraq yazıram ki, görərək daha yaxşı anlayasın. Amma əslində bu beyində getməlidir. Mən nə edirəm? Birinci 8-i 10-a vururam. 80, bu 2-dir. Sonra 8-i 2-yə vururam 16, 80-ə 16-nı vururam 90, 10 toplayıram 96. Çıxılsın 9-un kvadratı da 81 eləyir. Vurulsun 6-nın kvadratı da 36 eləyir. Hesablayaq. Deməli 96-dan 81 çıxanda nə eləyir? 9, 15. 15-i vuracam 36-ya. Bunu artıq alt-alta vura bilərsiniz. 5-i 6-ya vuranda 31 yadda. 5-i 3-ə vuranda 15, üstə gələ 3, 18. 6, 15 toplayacağım. 14, 1 yadda. 7, 1. Cavabımız 1740 etdi. Deməli, biz 96-dan çıxdıq 81-i. Cavab elədi 15. 15-i də vurduq 36-ya. 15-i də vurduq 36-ya. Cavab eləyir. 1 dəqiqə, mən səhv hesabladım axı. Gəlin bir də hesablayım. 1-i 6-ya vurdum 6, 1-i 3-ə vurdum 3. Mən niyə ora
156 yazmışdım, bilmədim. 0, 5, 8-in üstünə 6 gələndə 14, 1 yadda, 1-in üstünə 3 gələndə 4, yadımda olan 1-i də gəldim. 500 cavabımız 540 eləyir uşaqlar. Belə, növbəti tapşırığa keçək. C variantını yazacağım bu dəfə. Deməli, 345 vurulsun. Birinci mötərizənin içindəki bu qüvvəti yerinə yetirəcəm. 6-nın kvadratı eləyir 36. Çıxılsın. 3-ü də 12-yə vursaz eləyər 36. 36-dan 36 çıxanda nə eləyir uşaqlar? 0, düzdür. 345-i 0-a vursam nə eləyər? Hər hansı bir ədədi 0-a vuranda cavab 0 eləyir. Növbətiyə keçək. Mən əslində 6-da hesablasaydım daha yaxşı idi. Heç nə olsun. D variantına keçək. D variantında deməli yazıb ki, 8-in kubu çıxaq 128. Bölünsün 2-nin kubu. Bərabərdir. Deməli, 8-in kubu nə eləyir? 8-i 8-ə vursaq 64, 64-ü 8-ə vursaq 512. Bax, 8-in kubu 512 eləyir. İkinin kubu da ki, 8 eləyir. Bunları əzbərləyin. 512-dən çıxsam, deməli, 512-dən çıxsam, 128-i nə eləyəcək? Gəlin çıxaq. 512 çıxılsın 128. 12-dən 8 çıxsam 4. 10-dan 2 çıxanda 8. 4-dən 1 çıxanda 3. 384 böləcəyik 8-ə. 384-ü də 8-ə bölək. 38-in içində 8 4 dəfə. Çıxıram 32-ni. Qalıq qalır 6. 64-ün içində də 8 8 dəfədir. Cavabımız edir 48. D variantı da getdi. Yazaq indi Y variantını. Üçün kvadratı, üçdə gələk, 2-nin kvadratı bərabərdir. Baxın, birinci qüvvətləri hesablayacağım. 3-ün kvadratı nə eləyir? 9, 2-nin kvadratı da 4 eləyir. Daha sonra 741 bölünsün. 9 ilə 4-ün cəmi mötərizəni yerinə yetirəcəm ikinci. 13 eləyir və 741-i də 13-ə bölsək, görək neçə eləyir? 5 dəfədir, 74-ün içində 13. Çıxacam 5 dəfə 13-ü, qalıq qalacaq 9, 91-in də içində 13, 7 dəfədir. Çıxacaq 91, qalıq 0. Cavabımız 57 edir. Növbəti F variantına keçək. 3, üstə gələk 4-ün kubu. Üstə gələk 315, bölünsün 45. Baxaq. Deməli, fikir verirsiniz, burada 3 üstə 4 var. Birinci 3 üstə 4-ü hesablayayım ki, görüm onda kubu nə eləyir də? 3-ün üstə 4 gələndə eləyir 7. Aha. İndi baxaq, 3-ün kubu 343 eləyir. 315-i də bölsək 45-ə, cavab eləyəcək 7. 343 ilə də 7-ni toplasam 350 eləyir. C variantını yazaq. Altının kubu çıxılsın 4-ün kubu bölünsün 19. Birinci 6-nın kubunu hesablayacağım, sonra 4-ün kubunu. 6-nın kubu eləyəcək 216, 4-ün kubu isə 64 eləyir. Daha sonra mötərizənin içini eləyəcəm, yəni 216-dan 64 çıxacağım, 152 eləyir cavab. 152-ni də 19-a böləcəm, 9-u 8-ə vuranda axırı 2-dən qutarır da.
8-ə vurub yoxlayaq bir dənə. 72 7 yadda 15-ə eləyir. Demək ki, 152-ni 9-a bölsək cavab eləyəcək 8. H variantını yazaq. H variantında 4-ün kvadratı çıxılsın, 3 vurulsun, 5-in kubu vurulsun, 23 bərabərdir. Deməli, 4-ün kvadratı 64 çıxılsın, 3 vurulsun, 5, 15 bərabərdir. 64-dən 15 çıxsa, cavab edəcək 59. Üzr istəyirəm, burada mən kvadratı kub kimi görmüşəm. Ardıcıllığı deyirəm, bax, birinci biz 4-ün kvadratını hesablayacaq. Bu birinci. Daha sonra 3-ü 5-ə vuracaq. Daha sonra bunları çıxacaq, üçüncü olaraq. Dördüncü olaraq, bax, bu aldığımız ədədi kuba yüksəldəcəyik. Beşinci olaraq da bunları bir-birinə vuracaq. Gəlin eləyək. Birinci 4-ün kvadratını hesablayaq, 16 çıxılsın. 3-ü 5-ə vuranda 15. Sonra nə edəcək dedik? Bunları çıxacaq bir-birindən. 15-dən 16-dan 15-i çıxanda 1 eləyir. 1-in kubunu 23-ə vuracaq. İndi 1-in kubunu tapaq. 1-i 3 dəfə öz-özünə vursaq, elə 1 eləyəcək. Axırda da vurma əmrini yerinə yetirək. 1 vur 23 eləyəcək. 23. Son variantı da yazaq. F variantını da yazaq. F yox, heç açdım. İ variantıdır deyəsən o. Axırda, yəni sonuncusunu yazaq. 115 bölünsün 5. Üstə gələk 7 bölünsün. 6-nın kvadratı çıxılsın 6. Bax, birinci mən mötərizələri eləyəcəm. Birinci bu mötərizəni eləyək. Baxın, 115-i bölsən 5-ə. Və bunun cavabı nə eləyəcək? 23. Düzdür? 23. Yazaram ki, 23 üstə gələk 7. Bölək. İndi buna baxıram. 6-nın kvadratı eləyir 36, çıxılsın 6. Hesablayıram. 23-ün üstünə 7 gəlsəm nə eləyər? 30. 36-dan 6 çıxsam nə eləyər? 30. Deməli, birinci mötərizədə 30-dur, ikinci mötərizədə 30-dur. Bunları bir-birinə bölsəm, cavab eləyəcək 1. Və salam, üçüncü tapşırığımızı bitirdik. Keçək, dördüncü tapşırığımızı yazaq. Nə deyir burada? Deyir, daha mürəkkəb hesablamalar aparmaq üçün elmi kalkulyatordan istifadə olunur. Məsələn, elmi kalkulyatorda... Uşaqlar, kalkulyatordan burada bilirsiniz nəyə görə deyir. Yəni, söhbət burada sizin əməllər ardıcıllığını düzgün yerinə yetirib-yetirmədiyinizi yoxlamaqdır. Yəni, bəziləriniz buna belə, biz kalkulyatordan hesablayırıq, bu nə? Yəni, bu tərzdə yanaşmasın. Yəni, burada sizi kalkulyatorda hesablamağa öyrəşdirmir. Yəni, demir ki, burada siz gedin bütün tapşırıqlarınızı kalkulyatordan eləyin. Yox, bu tapşırığı ona görə veriblər ki, sizə. Bəzi uşaqlar var ki, hesablamaları çox gözəl bilir, amma əməllər ardıcıllığını yetəri qədər gözəl bilmir. O uşaqlar artıq hesablamaları bildiyi üçün, deyir ki, həninə, bu böyük ədədləri sən kalkulyatordan hesabla, yetər ki, ardıcıllığı burada öyrən. Yəni, bizim burada məqsədimiz ardıcıllığı öyrənməyimizdir. Yaxşı, yəni kalkulyatora fikir verməyin siz, əsas ardıcıllığa fikir verin. Gəlin, baxaq. Elə mən də birinci tapşırıqda bəzi hesablamaları görürsünüz şifahi deyirdim. Hesablamaları üstündə çox qalmırdım. Nəyə görə? Çünki mən hesablamaları sizə öncəki dərslərdə öyrətmişəm. Bu dərsin məqsədi sizə ardıcıllığı, əməllər ardıcıllığını izah eləməyimdir. Bu səbəbdən mən yəni o bəzi misalları, alt-alta vurmaları, yəni bəzilərini göstərirəm, bəzilərini şifahi eləyirəm. Bəlkə də siz də özünüz deyilə çoxlarınız şifahi eləyirsiniz onu. Təbii ki, hər kəs indidən şifahi eləyə bilməz. Bəzi uşaqlar var ki, şifahi eləyir, bəziləri var, hələ alışmayıb ona, bu normal haldır. Hər şey yavaş-yavaş öz yerini alacaq. Tapşırığa keçək, çox danışdım. 17-nin kvadratı çıxılsın 3458, bölünsün 14, üstə gəlinsin 384, vurulsun 8, bərabərdir. Deməli, baxın,
birinci növbədə, bax altından nömrə eləyəcəm, neyləyəcəm? Birinci 17-nin kvadratı yüksəldəcəm. Sonra neyləyəcəm? Bax, bölmə var, vurma var. Sonra bu bölməni yerinə yetirəcəm. Sonra bu vurmanı yerinə yetirəcəm. Sonra bax, bu birinci ilə ikinci yoxdur. Bunları bax, bir-birindən çıxacam. Sonra isə bu çıxdığım cavabla bu dördüncünün cavabını toplayacağım. Yəni, toplama əməli yerinə yetirəcəm. Gəlin bunları bir-bir eləyək. Mən kalkulyatordan hesablamanı telefonumda eləyəcəm. Yəni, kalkulyatordan istifadə etməyi də bilirsiniz. Gəlin burada sizə özü göstərəyim birinci növbədə. Ondan sonra siz də öz telefonlarınızda, mən də öz telefonumda yerinə yetirərik. 17-nin kvadratı nə deməkdir? Bilirsiniz də, 17-nin kvadratını tapmaq üçün hətta mən birinci tapşırığı daha belə detaylı şəkildə yazdım sizin üçün. Aha, deməli, bax, 17-nin kvadratını hesablamaq üçün birinci növbədə 17-ni 17-yə vuracam. Düzdür, gəlin vuraq. 17 vuraq. 17 bərabərdir. Neçə? 289 yazdıq. 289. Bax, birinci əməlimizi yerinə yetirdi. Bax, bu sizinə belə xətt çəkdim ki, yəni bitdi bu. İkinci neyin əməli idi? Bax, bu bölməni eləməli idi. Yəni 3458-i bölməli idi 14-ə. Bərabərdir. Əslində burada da rahatdır. Burada eləyəcəm. Düzdür, telefonlarımıza daha alışmışıq. Amma kompüterim kalkulyatorda rahatdır. Burada eləyə bilərəm. 3458 bölünsün 14 bərabərdir. 247. Bunda 247 aldıq. Sonra nə edəcəm? Vurmanı yerinə yetirəcəm. Mən əslində vurmanı üçüncü göstərmişdim də. Bura niyə 4 yazmışam? Baxın, vurma üçüncüdür, sonra toplama çıxmanı eləyəcəm. Əslində mən bilirəm ki, burada mən vurmanı dedim sizə. Amma yəqin ki, burada həm danışıram, həm yazıram. Ona görə ola bilsin ki, səhv gedib. Bu üçüncü əməliyyat. Üçüncü nə eləyəcəm? Vurmanı eləyəcəm. Yəni, 384-ü vuracam 8-ə. Deməli, 384 vurulsun 8, 3072. Bunun da cavabı 3072 edir. Sonra nə edəcək? Bax, bunun cavabı ilə bunun cavabını çıxacam. 17-nin kvadratını 289 aldıq. Bölmənin də cavabını 247 aldıq. İndi bunları çıxacam. Deməli, 289 çıxılsın 247 bərabərdir 42. Bunun cavabını 42 aldıq. İndi nə edəcək? 42 ilə, bax, bunun cavabı 42 oldu. 42 ilə bunun cavabını, yəni bu vurmanın cavabını, yəni 3072-ni toplayacağam. Üzərinə gələcəm, elə hazır burada var. Üzərinə gələcəm, 3072 bərabərdir 3114. Cavabımız 3114 etdi. Belə. Və bu şəkildə yazırsınız. Keçək digərinə. Çıxılsın 1.337.782 bölünsün 142 çıxılsın arxası da var 9.411-in kubu bərabərdir. Baxın, birinci düşünək. Nə edəcəyik? Bax, birinci bu bölməni eləyəcəm. Sonra çıxmanı eləyəcəm. Sonra qüvvətə yüksəldəcəm. Sonra da çıxacam. Gəlin, hamısını bir-bir eləyək. Birinci nə eləyəcək? Birinci bölməni yerinə yetirəcək. Bu bölmə nədir? Milyon daha doğrusu. 337.782 bölünsün 142 bərabərdir. 9.421. Bunun cavabı, bu bölmənin cavabı. Neçə idi? Yadımdan çıxdı.
9421. Sonra 9421-dən dedik ki, çıxmanı eləyəcək. 9411-i çıxa. Şifayət eləyə bilər. 9421-dən 9411-i çıxanda neçə eləyir? Siz tapın. 21-dən 11 çıxanda neçə eləyəcək? 10 eləyəcək. 10. 10-un kubu bərabərdir 788925 çıxılsın. 10-un kubu da 1000-dir. Bundan da 1000 çıxanda neçə eləyəcək? 788000-dən 1000 çıxanda 87000 olacaq da artıq. 787925. Belə. Növbəti varianta keçək. Deməli, C variantına baxaq. C variantına. Baxın uşaqlar, C variantında birinci növbədə, mən bu birinci misalı götürüm. Birinci növbədə nə edəcəyik? Birinci ardıcıllığı bilməliyik ki, bunu kalkulyatorda həll edə bilək də, düzdür? Baxın, birinci mötərizənin, bu mötərizənin için yerinə yetirəcəm. Bunun üçün bölmə əməlini yerinə yetirəcəm. Yəni 9548-i böləcəm 14-ə. Cavab eləyəcək 682. Bax, bu bölmənin cavabı, bax, bunun cavabı 682-dir. Yazıram. 682 çıxılsın 26-nın kvadratı. Bunun kubu vurulsun 9-un kvadratı çıxılsın 9 bərabərdir. İndi gəlin 26-nın kvadratını tapaq. Görək 26-nın kvadratı nə eləyir? 26-nın kvadratı eləcək 676. 682 çıxılsın 676-nın kubu vurulsun 9-un kvadratı 81 çıxılsın 9 bərabərdir. 682-dən 676-nı çıxaq. 682 çıxılsın 676 eləyəcək 6. 6-nın kubu vurulsun 81-dən də 9 çıxanda 72 eləyir. İndi gəlin 6-nın kubunu tapaq. 6-nın kubu 6 vur 6 vur 6 eləyir, yəni 216. Onu da 72-yə vursaq eləyəcək 15552. 15552. Belə. D variantına keçək. D variantında. Deməli, birinci növbədə nə edəcəyik? Bax, birinci bu 4-ün kubunu hesablayacağıq. Həmişə demişik ki, qüvvətləri. Ola bilsin sizin beyninizdə sual qalsın ki, axı bəs bu birisində niyə birinci kvadratı eləmədi? Əslində onu eləməliydi. Sonra bu bölmənin cavabından onu çıxmalıdır. Amma bölmənin cavabında, yəni belə deyək, burada bölmənin içində qüvvət olmadığından cavaba bir təsir göstərmədi. İndi siz qayda olaraq əzbərləmişsinizsə ki, 26-nın kvadratını birinci eləməli, eləyin. Yəni cavablarımız fərqli alınmayacaq, eyni alınacaq. Birinci 4-ün kubunu hesablayaq. 4 vur 4 vur 4 eləyəcək 64. Aha. Və bunun cavabı eləyir 64. Sonra mən 64-ü nəyə vurmalıyam? 23-ə. Deməli 64-ü vuracam 23-ə. 64-ü də 23-ə vuraq. 1472. Və bunun cavabı eləyir 1472. 198168-i də 24-ə böləcəm. İkinci bölməni yerinə yetirirəm. Deməli ki, 198168-i böləcəm 24-ə 8257. Deməli, baxın, misalı yenidən köçürsəm, 3215 üstə gələk, bölmənin cavabını aldıq, 8257 çıxılsın. Bu birisi, bax, bu bölmənin cavabını da bayaqları almışdıq. 1472. İndi gəlin bunları hesablayaq.
Deməli 3215 üstə gələk 8257 çıxaq 1472. 10000. Cavabımız nə elədi? 10000 elədi. Aydındır? 10000. Keçək növbəti tapşırığa. Tapşırıq deyirəm, üzr istəyirəm. Y variantına, növbəti varianta keçək, yəni. Baxın uşaqlar, mütləq şəkildə namazovlarınızı işləyin, dimlərinizi işləyin, sınaqları işləyin. Yəni tək dərsliklə, tək bu tapşırıqları işləməklə iş keçmir. Test işləyin çoxlu-çoxlu, yaxşı. Bax, nə edirəm? Birinci mötərizələrin içində, bax, bu qüvvətləri hesablayacağım. Birinci 10-un kvadratını, sonra 8-in kvadratını. Sonra nə edəcəm? Sonra bu bölməni yerinə yetirəcəm. Sonra çıxmanı yerinə yetirəcəm. Aydındır? Sonra da bu birisi çıxmanı yerinə yetirəcəm. Yaxşı? Gəlin eləyək. 10-un kvadratını mən kalkulyatorsuz da, yəni tapa bilərəm də, 10-un kvadratını. Düzdür, neçə edir 10-un kvadratı? 100. Çıxılsın, 8-in kvadratı 64 eləyir. Düzdür, bunu hesabladıq. Aha, 8-in kvadratı 64. Elədik bunu. Üçüncü dedik, bölməni eləyəcək. Yəni ki, 264-ü böləcəyi 11-ə. Eləyəcək 24. Bax, bunun cavabı eləyir 24. Aydındır. Deməli, 24 çıxacaq 19-u, vuracaq 100, çıxılsın 64. 24-dən 19 çıxsam 5, 100-dən 64 çıxsam 36 və biz 36-nı 5-ə vursaq, cavab 180 etmiş olur. Növbəti F variantına keçək. F variantında. Gəlin, bunu da götürək buradan. Ardıcıllığı, əməliyyatlar ardıcıllığını birinci növbəliyək, ondan sonra yerinə yetirək. Bax, birinci qüvvətləri hesablayacağım. Birinci 10-un üstü 5-i, sonra 10-un üstündə 4-ü hesablayacağım. Sonra nə edəcəm? Hətta belə eləyə bilərik. Belə daha beyniniz qarışmasın deyə. Görürsünüz, hər bir variantı mən sizin üçün necə deyim, ayrı-ayrı yollarla göstərdim ki, beyniniz qarışır. İstədiyiniz yolla eləyə bilərsiniz. Bax, birinci bu mötərizəni eləyək. Sonra bu mötərizəni eləyək. Sonra da bölək onları bir-birinə. Yaxşı, gəlin birinci olaraq mötərizənin içini eləyək. Yəni, 10 üstündə 5 çıxılsın, 3821 vurulsun 4. Bərabərdir. 10 üstündə 5 nədir? Bir yanında 5 dənə 0. Düzdür. Çıxılsın. 3824-ü də, 21-i daha doğrusu, 3821-i vuracam 4-ə. Eləyəcək 15284. 15284. İndi bunları çıxacam bir-birindən. Yəni, 100.000-dən çıxacam 15.284-ü. 84.716. 84.716. Bu, birinci mötərizənin cavabı. İndi ikinci mötərizənin cavabını eləyək. 10 üstündə 4 çıxılsın, 1661 vurulsun 6. Bərabərdir. 10 üstü 4 bilirik ki, bir yanında 4 dənə 0 deməkdir, çıxılsın. İndi hesablayaq. 1661-i də 6-ya vursaq, cavab 9966 eləyəcək. Bunları da gəlin çıxaq. 10.000 çıxılsın 9966, cavab eləyəcək 34. Baxın. Birinci mötərizənin cavabını nəyə böləcəyik? Birinci mötərizənin cavabını ikinci mötərizənin cavabına böləcəyik. Üçüncü olaraq birinci mötərizənin cavabını 84.716 aldıq. İkinci mötərizənin cavabını 34 aldıq. Bunları böləcəyik bir-birinə. 84.716-nı böləcəm 34-ə. Cavab, bölünmədi ki. Hə, yox, bölünmədi. Yəqin ki, burada nəyəsə səhv hesablamışam mən, ona görə bölünmür. Gəlin, baxım, görüm nəyi səhv eləmişəm mən burada. Kalkulyatordan eləmişəm elə. Hə, 24-dür də bu, 24. 24-dür, o, mən onu 4 kimi yazmışam ona görə. 3821 vurulsun 24. Ən yaxşısı özümüzün hesabı, özümüz hesablayanda belə olmazdı. 91.704.
Deməli, bu olacaq 91704. Çünki adam özü yoxlayan, hesablayanda istər-istəməz ən sonda bir nəzər yetirir ki, özüm yoxlamışam, amma birdən nəyisə səhv edirəm. Adam bir nəzər yetirdiyi üçün, ikinci dəfə də nəzər yetirdiyi üçün o düz çıxır. İndi buna baxaq. Deməli, burada amma görsünüz, nəsə bir mexaniki hesablama səhvi ola bilir. Mexaniki daha doğrusu, nəyisə düz yazmamaq səhvi ola bilir yəni. 91704 8296 8296 Aha, indi biz 8296-nı böləcəyik 34-ə. 8296 bölünsün 34. 8296 bölünsün 34-ə. Bərabərdir 244. Cavabımız 244 olmuş oldu. Belə, bu da 4-cü tapşırığımızı bitirdik. Bununla da keçək 5-ci tapşırığımızı yazaq. 5-ci tapşırıqda deyir ki, mötərizələri elə qoyun ki, alınan bərabərliklər doğru olsun. A variantına baxaq. A variantına baxacağıq. Deməli, 2 vurulsun, 3-ün kvadratı çıxılsın, 4 üstə gəlinsin, 1. Baxaq. Baxın. Mən baxan kimi ağlıma gəldi ki, burada qoyun mötərizəni. Bax, 3-ün kvadratı 9 eləyir. 9-dan 4 çıxanda 5, 2-ni 5-ə vuranda 10, onun üstünə 1 gələndə 11. Sonra gəlin B variantına baxaq. 2-nin kubu üstə gəlinsin, 12 bölünsün, 4 çıxılsın, 1 bərabərdir 12. Burada. Və məsələn, belə qoysam, əgər 2-nin kubu 8 eləyir. 12-ni 4-ə bölsək. 12-ni 4-ə böləndə nə eləyir? 3, 3-dən 1 çıxanda 2, 8-in üstünə 2 gələndə 12 eləməz. Demək ki, burada qoymamalıyıq mötərizəni. Burada qoysam bəs. 4-dən 1 çıxanda 3. Hə, bax, burada alınır. Gəlin, bir dənə də dəqiq yoxlayaq. Bax, 2-nin kubu 8. 8 üstə gəl, 12 bölünsün, 4-dən 1 çıxanda 3. 12-ni 3-ə böləndə eləyir 4, 8-lə də 4-ün cəmi 12 eləyir. Bəli, bu oldu. C variantına baxaq. Deməli, 10-un kubu bölünsün 25, çıxılsın 5 vurulsun 2, bərabərdir 100-ə. Baxaq bura. Deməli, bura qoymağın bir mənası yoxdur. Zatən biz bölməyə birinci eləyirik. Bura qoysam, əgər. Baxaq. 25, 5 2-yə vuranda 10 eləyir. 25-dən 10 çıxanda 15. Mini 15-ə böləndə 100 eləməz. Bəs belə qoysam. Bax, 10 üstü 3 1000 deməkdir. 1000 bölünsün. 25-dən 5 çıxanda 20. Vurulsun 2. Mini 20-yə böləndə eləyəcək 50, 50-ni də 2-yə vuranda 100 eləyəcək. Bəli, eləyəcək. Doğrudur. Elə burada qoyulmalıdır mötərizə. Görürsünüz, yoxluyuruq. Yəni, birin yoxladıq, alınmadı, o tərəfdən qoyursunuz. Alınmadı, bu birisi tərəfdən. Yəni, bu şəkildə, axırı birində yəni, alınacaq. Keçək 6-cı tapşırığa. Hesablayıb və müqayisə edin deyir. Aha, gəlin hesablayaq və ardından da müqayisə edək. Çalışma nömrə 6-nı. A variantında 153 bölünsün 3-ün kvadratı çıxılsın 2 və 4-ün kubu bölünsün 8 üstə gəlinsin 7. Baxaq. Birinci növbədə 3-ün kvadratını tapaq 9. Sonra 153-ü böləcəm 9-a, ondan da çıxacam 2-ni. 153-ü 9-a bölsəm. 15-in içində 9 bir dəfə, 63-ün içində 7, 17 eləyir. 17-dən də 2 çıxsaq neçə eləyir? 15. Bunun cavabını tapdıq. O birisi tərəfə keçək. 4-ün kubu bayaqdan neçə dəfə hesablamışıq? 64. 64 bölünsün, 8 üstə gəlsin, 7. 64-ü 8-ə böləndə 8, üstünə 7 gəlsəm 15. Aa, gördünüz, eyni cavablar alındısa, demək ki, bunlar bir-birinə bərabərdir. Keçək B variantını yazaq.
7-nin kvadratı çıxılsın, 16 vurulsun 3, vurulsun 6 və 2-nin kvadratı üstə gəlinsin, 11-in kvadratı bölünsün 5, üstə gəlinsin 15-ə hesablayırıq. 7-nin kvadratı nə eləyir? 49 çıxılsın. 16-nı 3-ə vuranda 48, vur 6. O da bərabərdir. 49-dan 48 çıxanda 1, 1-i 6-ya vuranda 6 eləyir. 2-nin kvadratı 4, 11-in kvadratı 121. Böləcəm 5-ə, üstünə gələcəm 15-i. 4-ün üstünə 121 gələndə 125 eləyir. 125-i 5-ə bölüb, üstünə 15 gələcəm. 125-i 5-ə böləndə 25, 25-in üstünə 15 gələndə eləyəcək 15 üstə 5, 20, 20 üstə 20, 40. Biri 6-dır, biri 40-dır. Hansı böyükdür? Sağ tərəfdəki daha böyükdür. Belə, bu da 6-cı tapşırıqdır. Keçək növbəti 7-ci tapşırığımızı yazaq. Çalışma nömrə 7. Uyğun ədədi ifadələri yazın və qiymətini hesablayın. Uyğun ədədi, aha, bu tapşırıqlar çox maraqlıdır. Uşaqların məntiqini inkişaf etdirən bir tapşırıqdır, çox xoşum gəlir. Uşaqlar, diqqətlə hesablayın, ötəri yanaşmayın bu tapşırığa. Deyir ki, onun kubu, bax, orada nə yazıbsa, onu da yazırsınız. Yəni, orada mətinlə yazıb, sözlərlə yazıb, siz o oxuduğunuzu rəqəmlərlə ifadə edirsiniz. Onun kubu, aha, yazdım, onun kubu ilə 567-nin cəmi. Cəmlədi, vəssalam. B variantına keçək. 19-un kvadratı ilə 4-ün kubunun fərqi. C variantına baxaq. 10-un 4-cü qüvvəti, yəni 10 üstü 4 və 8-in kubunun cəmi, yəni bunları cəmlədim. Bölünsün, aha, cəmi bölürəmsə, deməli bu cəmi mötərizəyə almalıyam. Bölünsün 16-ya. D variantına baxaq. 4-ün kubu, yəni 4 üstündə 3 ilə 5-in kvadratı, yəni 5 üstündə 2-nin fərqi ilə 6-nın hasili. Fərqi mötərizəyə alıb, sonra 6-ya vuracam. Yaxşı, bu şəkildə edirsiniz. Belə, 28-ci səhifənin izahı bu qədər oldu. Növbəti video dərsimizdə 29-cu səhifənin izahına baxacaq. Hələlik.